Hesab edirəm ki, pensiya yaşına çatmış, hər halda 70 yaşını keçən iqtidarda təmsil olunanlar da yəqin ki, sizin nümunənizi təkrar edəcəklər. Hər halda mən buna ümid edirəm. Bu sözləri dövlət başçısı İlham Əliyev bazar ertəsi baş nazirin iki müavinini Əli Həsənov və Hacıbala Abutalıbovu pensiyaya göndərərkən deyib. Dövlət başçısı ilk dəfə yaşıl məmurları könüllü olaraq vəzifədən getməyə çağırıb. Bu çağırışın kimə ünvanlandığına nəzər salsaq, bu ilk növbədə Prezident Administrasiyasının başçısı 81 yaşlı Ramiz Mehdiyevdir. Ombudsman Elmira Süleymanova da onunla eyni yaşdadır. Başnazirin müavini Yaqub Eyyubov 73 yaşındadır. Təhlükəsizlik Şurasının rəhbəri Ramil Usubovun 71 yaşı var. Dövlət Meliorasiya Komitəsinin rəhbəri Əhməd Əhmədzadə 72 yaşındadır. Prezident Administrasiyasının işlər müdiri Oktar Şahbazov 78 yaşındadır. Deputatlar və orta dərəcəli məmurlar arasında da 20 və hətta 25 ildir vəzifədə olanlar da az deyil.